Vətən müharibəsində şəhid olan Azərbaycan ordusunun hərbiçisi 1995-ci il təvəllüdlü Kərimov Kamil Ələddin oğlu Qazaq rayonunda dəfin edilib. Biqaz reporda istinadən xəbər verir ki, dəfin mərasimində şəhidin yaxınları, döyüş yoldaşları, rayon sakinləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Kamil Kərimov Qazağın Ürkəməzli kənd qəbrəstanlığında torpağa tapşırılıb. Qeyd edək ki, müddətdən artıq həqiqi hərbi xidmətdə olan Kamil Kərimov Vətən müharibəsi dövründə Murovdağ istiqamətində qəhrəmancasına döyüşüb. Döyüşlərin başladığı ilk gündən ailəsinin Kamildən məlumatı olmayıb. Dünən onun şəhid olduğu məlum olub. Allah rəhmət eləsin.